Salam əziz avtosfer izləyiciləri, bugünkü mövzumuz çox aktual bir məsələyə həsr olunub. Toyota avtomobili idarə edənlər, Toyota həvəskarları üçün aktual bir mövzudur. Və bu mövzunu biz Toyota Qafqaz şirkətinin nümayəndəsi Sabir Kazımzadə ilə birlikdə müzakirə edəcəyik. Sabir müəllim, xoş gördük və ilk sualımız bundan ibarətdir ki, bugün Azərbaycana Toyota avtomobillərinin Çindən, Dubaydan müxtəlif versiyaları, modelləri gətirilir və qeyri-rəsmi şəbəkələrdə bu satılır. Sualımız bundan ibarətdir ki, rəsmi gətirilən Toyota avtomobilləri ilə qeyri-rəsmi formada Dubaydan, Çindən gətirilən Toyota avtomobilləri arasında nə kimi fərqlər var və nə kimi fəsadlar yarada bilər? Bəli, çox sağ olun, suala görə həqiqətən diqqət yetirilməli olan məsələdir. Ümumiyyətlə, qlobal avto istehsalçılar öz avtomobillərini istehsal edərkən mütləq fərqli-fərqli qitələrin, regionların, ölkələrin xüsusiyyətlərinə diqqət yetirirlər. Yəni, bu xüsusiyyətlər nələrdir? Bu, həmən deyək, qitənin iqlim şəraiti ola bilər, həmən regionun yol infrastrukturu ola bilər, ölkələrin yanacaq keyfiyyəti ola bilər və yaxud yol hərəkət qaydaları, yəni burada nəyi nəzərdə tuturam, burada yol cizgiləri, yol nişanları nə dərəcədə mövcuddur həmən ölkədə deyil və bunun nəticəsində artıq qlobal avto istehsalçı qərar verir ki, avtomobildə hansı mühərrikdən, hansı asqı sistemindən, hansı yanacaq sistemindən və yaxud hansı təhlükəsizlik sistemləri istifadə olunmalıdır və yaxud deyil və buna uyğun da avtomobil artıq istehsala hazırlanır. Burada əsas, yəni Çindən, Ərəb ölkələrindən gətirilən Toyota avtomobilləri əslində həqiqətən də Toyota'nın bütün keyfiyyət standartlarına uyğun olaraq istehsal olunub, Toyota'nın öz zavodlarında istehsal olunub, ancaq bu avtomobillər fərqli regionlar üçün nəzərə tutulan avtomobillərdir. Yəni, bayaq da qeyd etdiyim kimi, bu avtomobillərdə fərqli mühərrikdən istifadə oluna bilər, bəzi komplektasiyaları tamamilə fərqli ola bilər. Məsələn, Ərəb ölkələrində hava ümumiyyətlə bilirik ki, isti olur. 40, bəzən 45 dərəcədən də çox isti hava şəraiti mövcuddur. Təbii ki, məntiqi olaraq bu avtomobillərdə də artıq oturacaq qızdırıcısıdır və yaxud ön şüşə silgilərində olan buzun əridilməsi üçün bəzi avadanlıqlardır və yaxud mühərrikdə fərqli mayədən istifadə olunur. Bu mayədən istifadə olunur deyə fərqli mühərrik seçimi məcburiyyətindədir avto istehsalçı. Məsələn, Ərəb ölkələri daha çox avtomobilləri deyək, off-road şəraitdə, yolsuzluq şəraitində avtomobili idarə etməyi sevirlər və buna uyğun da asqı sistemi də buna uyğun seçilməlidir. Yəni, bu türlü xüsusiyyətlər nəticəsində, yəni parametrlər dəyişilir və istehsalçı buna uyğun qərarlar verir. Azərbaycanda rəsmi dealerlər tərəfindən satılan Toyota avtomobilləri bu region üçün nəzərə tutulan avtomobillərdir. Yəni, məsələn deyə bilərəm ki, 3-4 il əvvəl Toyota Avropa tərəfindən 2 mütəxəssis Azərbaycana gəlmişdi və bu mütəxəssislər biz birlikdə Bakı və Bakı ətrafı rayonların asfalt keyfiyyətinin araşdırılması üzrə çalışmışıq. Hətta Gəncəyə də səfərimiz olub və bu araşdırmanın nəticəsində Toyota bizə icazə verdi ki, bəlirli bir avtomobilləri artıq Azərbaycana təqdim edə bilək. Çünki bir kateqoriya artıq mövcud şəraiti dəyərləndirib. Bəli, bəli. Bir kateqoriya artıq bizə yaşıl ışıq yandırıldı və bunun nəticəsində biz bəzi modelləri Azərbaycana təqdim edə bildik. Nəyə görə? Sırf bu asfalt keyfiyyətinin nəticəsində. Yəni müsbət rəy aldıq və buna uyğun artıq yeni avtomobillər təqdim olundu. Burada yəni əsas məsələ daim müştərilər avtomobilləri əldə edərkən mütləq buna fikir verməlidirlər. Avtomobil hansı regiondan gəlir? Təbii olaraq sürücülərin dili ilə desək, Evropeyka deyirlər, Dubai variantı deyirlər. Bizim üçün keçərli hansıdır Azərbaycan? Bizim üçün keçərli Toyota Azərbaycanı Avropa regionu ölkələr arasında əlavə edib. Yəni Avropaya da təqdim olan avtomobillər bəzən kiçik komplektasiya dəyişiklikləri nəticəsində Azərbaycan da təqdim olunur. Biz Azərbaycan olaraq Avropa regionu ölkələri tərkibində Toyota tərəfindən. Yəni Evropeyka alsaq keçərli. Bəli, bəli. Evropeyka alınsa Çindən və Ərəb ölkələrindən gətirilən və bu qeyri-rəsmi şəbəkələrdə satılan avtomobillərin zəmanət məsələsi necə həll olunur? Bax o insanlara biz necə məlumat verə bilərik ki, bax bu avtomobilləri alırsınız, bəlkə hardasa qiymətində sizə sərfəli şərtlər təqdim olunur, amma zəmanət məsələsində bir də baxırsınız ki, elə bir problemlə üzləşdiniz ki, onun 5 qatını uduzdunuz. Düz. Bax, bu məsələyə də istəyərdik ki, bir aydınlıq. Çox yaxşı sualdır. Əslində,
praktikada Hı-hı. çox belə hallar yaşanılır. Məsələn, müştərilər gedirlər, bilirsiniz, Babək prospektində bir sıra qeyri-rəsmi şəbəkələr var ki, avtomobilləri fərqli-fərqli regionlardan gətirirlər, satırlar. Və müştərilər alır, çoxunu müştəri məsələn tanıyır, bilir, gedir onlardan alır. Sonda bir qüsur aşkarlandıqda və yaxud bir nasazlıq avtomobildə mövcud olduqda bəzən elə olur ki, dilerə yaxınlaşır və dilerdən zəmanət tələb edir. Çox təəssüf ki, rəsmi dilerlər bu zəmanət tələbini rədd etmək məcburiyyətindədirlər. Yəni, bu dilerin özünün qoyduğu qayda qanunlar deyil, bu Global Toyota'nın qoyduğu qayda qanunlardır. Yəni, bu avtomobillər fərqli region olduğu üçün zəmanəti burada təqdim edə bilməzdir bu avtomobil üçün. Ona görə bəzən belə anlaşılmazlıq yaşanır və çox təəssüf ki, artıq zəmanət, yəni yaranan problemi ödənişli şəkildə müştəri aradan qaldıra bilmir. Ancaq rəsmi mərkəzlərdən əldə olunan avtomobillərə ümumi olaraq 10 ilə yaxın və yaxud 160 min kilometrə qədər zəmanət təqdim olunur. Toyota'nın Azərbaycandakı rəsmi dealer mərkəzlərində. Bu, mən deyə bilərəm ki, kifayət qədər uzun müddətli bir zəmanət müddətidir. Hətta mən sizə belə bir sual da yarana bilər ki, bəs deyək, Azərbaycanda, yəni Avropadan əldə olunan avtomobil Azərbaycana gətirilərsə bu halda necə olacaq? Bayaq da qeyd etdiyim kimi Azərbaycan Avropa ölkələri siyasında olduğu üçün Toyota tərəfindən Avropada hər hansı bir rəsmi mərkəzdə Toyota rəsmi mərkəzindən əldə olunan avtomobil Azərbaycana gətirilərsə bu zaman zəmanət tətbiq olunacaq. Bəli, istehsalçı zəmanəti davam edəcək 3 il 100 min kilometrdir. Ancaq Toyota'nın sırf Qafqaz regionu üçünün yeni bir zəmanət paketi də aktivləşdirilib ki, artıq deyək, müştərilər rahatlıqla 10 ilə kimi avtomobillərini zəmanətini uzada bilərlər Azərbaycanda. Dövri texniki xidmətləri mütəmadi olaraq rəsmi mərkəzdə etdikdə bu zəmanət müddəti 10 ilə kimi davam edə bilər və yaxud 160 min kilometrə qədər. Hətta bir möhtəşəm yenilik də odur ki, məsələn, müştəri keçmişdə avtomobili rəsmi mərkəzdən əldə edib, Toyota'nın rəsmi mərkəzindən Azərbaycanda mövcud olan zəmanəti bitib. O zamanlar 3 il 100 min zəmanət təqdim olunurdu. Hal-hazırda zəmanəti bitib. Müəyyən prosedurlar keçəndən sonra hətta zəmanəti bitmiş avtomobili belə biz yenidən zəmanəti aktivləşdirə bilirik. Yəni bu da təbii ki, müştərilərimiz üçün çox böyük ürək rahatlığıdır bəli, deyə bilərəm. Böyük bir jestdir. Və bir sualımız da var. Bu Çindən və Ərəb ölkələrindən gətirilən, eləcə də qeyri-rəsmi şəbəkələrdə satılan, əldə olunan yeni Toyota avtomobillərində ehtiyat hissələrinin uyğunsuzluğunu biz görmüşük. Siz az öncə də qeyd elədiniz ki, yəni fərq nədədir? İstəyərdik bax bu suallara da bir aydınlıq gətirək ki, bu ehtiyat hissələri arasında uyğunsuzluq var və bəzən ümumiyyətlə tapılmır. Sürücü bunu aylarla gözləmək zorunda qalır. Hətta servis mərkəzlərində deyək ki, elektronika sistemində belə deyək də bir diagnostika eləməyə belə yaxınlaşanda görürsünüz ki, sistem həmin avtomobili tanımır, ümumiyyətlə bir yad bir cisim kimi baxır. Bax, bu barədə birincisi ilə ehtiyat hissələrinin uyğunsuzluğu məsələsi, maraqlı faktlarınızı da istərdim ki, sürücülərə bir əyani şəkildə çatdıraq və fəsadları da nə olur, yəni sürücülər nə kimi əziyyətlər çəkir ki, bunu istərdim görüşək. Bəli, bu hallar, dediyiniz hallar kifayət qədər yaşanır. Xüsusilə, məsələn, Çindən gətirilən Toyota avtomobilləri Çində dövlət tərəfindən xüsusi təhlükəsizlik avadanlıqları önüşəyə yerləşdirilir ki, bu başqa regionlarda mövcud deyil. Və hər hansı bir qəza zamanı ön şüşə zədələnərsə, bu halda Azərbaycanda deyək, mövcud olan hər hansı bir modelin ön şüşəsi ilə bu avtomobilin, zədə alan avtomobilin ön şüşəsi bir-birinə uyğunlaşmır. Çünki burada Çin regionu olduğu üçün və burada dövlətin bəzi qoyduğu qayda qanunlara uyğun olaraq avtomobil istehsal olunduğu üçün artıq ön şüşə tam şəkildə uyğunlaşmır. Belə hallar yaşanır. Yəni, eyni model deyək ki, Toyota Prado gətirmişsiniz və yaxud da, nə biləm, RAV4 və s. Highlander deyək. Çindən aldığınızla Evropikası bəli, çox təəssüf ki, bəli, uyğunlaşmır. Ölkələri bir-birinə uyğun gəlmir. Bəzən, başqa nə kimi detallar? Bəzən kuzavna detallarda da uyğunlaşma yəni mümkün olmur. Xüsusilə bəzən diaqnostika zamanı, məsələn, bu avtomobil əslində Toyota tərəfindən fərqli region
kimi görüldüyünə görə Azərbaycanda bu bəzən bu avtomobilləri diagnostika etmək istədikdə sistemlər bunu tanımamır. Çünki bu avtomobil yəni düzgün baxsaq bu avtomobil bu regionda olmamalıdır. Belə çətinliklər yaranır. Ona görə mən hər zaman müştərilərə tövsiyəm o ola bilər ki, mütləq avtomobili alarkən tövsiyə edərdim ki, rəsmi mərkəzlərdən avtomobili əldə etsinlər. Qeyri-rəsmi şəbəkələrdə satılan avtomobillərdə bayaq da qeyd etdiyimiz kimi bir sıra fərqliliklər, xüsusiyyət fərqlilikləri, parametrlər və yaxud texniki parametrlər, komplektasiyalar fərqli olur və ən vacibi də çox təəssüf ki, rəsmi dilirlər bu fərqli regionlardan gətirilən avtomobillərə zəmanət təqdim edə bilmir. Azərbaycanda Toyota'nın rəsmi dilirləri bunlar Toyota Bakı mərkəzidir, Toyota Abşeron mərkəzidir və Toyota Gəncə mərkəzidir. Bu mərkəzlərdə satılan avtomobillər tamamilə bu region üçün xas olan, bu region üçün seçilən və bu region üçün uyğunlaşdırılan komplektasiyada avtomobillərdir. Sabir Hanım, təşəkkür edirəm. Mən təşəkkür edirəm. Əziz dinləyicilər, Sabir Kazımzadə Toyota Qafqaz şirkətinin nümayəndəsi olaraq Toyota avtomobilləri ilə bağlı kifayət qədər məlumat verdi və istər əvvəldən Toyota avtomobili həvəskarı olanlar, istər sonradan artıq Toyota almaq fikrinə düşənlər varsa, mən əminəm ki, bu var, çünki Toyota'nın müxtəlif çeşitli hibrid avtomobilləri var və ardıca gəlir və deyək ki, crossover tipli avtomobillər də istehsal olunur, hansı ki, sedandan keçid olur və biz bunu Tiflisdə də, Gürcüstanda da test elədik, Corolla Cross və digərləri kimi. O baxımdan bilirəm ki, Toyota'ya maraq göstərən çoxlu sayda insanlar var və düşünürəm ki, bax, bu videomuzun, bu çəkilişimizin faydası sizin üçün çox olacaq. Elə YouTube-da, sosial şəbəkələrdə bir axtarış versəniz ki, Toyota avtomobili alarkən nəyə diqqət etməli? Mənə elə gəlir ki, Sabir bəylə bizim bu videomuz çox uğurlu alınacaq. Hər birinizə təşəkkür edirik. Sağ olun, təşəkkür edirəm.